Rəqəmsal sağlamlıq proqramları 2 milyondan çox insanı ölümdən qoruyur. Ümumdünya Səhiyyə Təşkilatının və Beynəlxalq Telekommunikasiya İttifaqının birgə dərc etdiyi yeni hesabatda deyilir ki, teletip, mobil mesajlaşma və chatbotlar kimi rəqəmsal sağlamlıq müdaxilə proqramları hər xəstə üçün əlavə 0,24 dollar sərmayə qoymaqla növbəti 10 il ərzində qeyri-infeksion xəstəliklərdən 2 milyondan çox insanın həyatını xilas edir. Hesabat göstərir ki, bu müdaxilələr bütün dünyada səhiyyə sistemlərinin yükünü əhəmiyyətli dərəcədə azaldır. Qeyri-infeksion xəstəliklərlə mübarizədə rəqəmsal texnologiyaya keçid, fəaliyyətin əsasları adlı nəşr, Qambiya hökuməti tərəfindən Birləşmiş Millətlər Təşkilatının 79-cu Baş Assambleyası zamanı Beynəlxalq Telekommunikasiya İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə təşkil olunmuş tədbirdə təqdim edib. Səhiyyənin gələcəyi rəqəmsaldır, lakin bunu reallaşdırmaq üçün həm resurslara, həm də əməkdaşlığa ehtiyacımız var. Bunu heç bir təşkilat tək başına edə bilməz. Biz hökumətləri, tərəfdaşları bir araya gəlməyə, strateji sərmayə qoymağa və həyat qurtaran bu yeniliklərin onlara ən çox ehtiyacı olanlara çatmasını təmin etməyə çağırırıq deyə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus bildirib.